Can Güdənə cərrah mama ginekoloq Emin Haqverdiyevin sponsorluğu ilə baxırsınız. Uzman doktor Emin Haqverdiyevin Sonsuzluq Klinikası 10 illik təcrübəsi ilə xidmətinizdədir. Azərbaycanda ilk yumurta cavanlaşdırılması prosedurunu həyata keçirmiş klinikada ekstra korporal müayinə, kişi sonsuzluğu, embriyon dondurulması, qapalı və açıq əməliyyatlar, aşılama, yumurta təqibi kimi xidmətlər mövcuddur. Uzman doktor cərrah mama ginekoloq Emin Haqverdiyev topladığı zəngin təcrübəni sizlərlə bölüşməkdən məmnunluq duyacaq. Uzman doktor Emin Haqverdiyevin Sonsuzluq Klinikası 10 illik təcrübəsi ilə xidmətinizdədir. Klinikada ekstrakorporal müayinə, kişi sonsuzluğu, embriyon dondurulması, qapalı və açıq əməliyyatlar, aşılama, yumurta təqibi kimi xidmətlər mümkündür. Klinika ölkədə ilk dəfə subaylardan yumurta toplama həyata keçirib. Ağrısız qeysəri əməliyyatı ilk dəfə olaraq Emin Haqverdiyevin Sonsuzluq Mərkəzində uğurla həyata keçirilməkdədir. Fəaliyyətinin son 3 ilini Azərbaycanda davam etdirən uzman doktor, cərrah mama ginekoloq Emin Haqverdiyev topladığı zəngin təcrübəni sizlərlə bölüşməkdən qürur duyacaq. Can Güdənə diyetoloq terapevt Dr. Ləman Süleymanovanın sponsorluğu ilə baxırsınız. Almaniyada təkmilləşmiş diyetoloq terapevt Dr. Ləman Süleymanova 2011-ci ildən etibarən Azərbaycanda diyetologiya elminin inkişafında qidaların kimyası və ölkəmizdə yeganə olan qida kimyagarlığı sahəsində səmərəli fəaliyyət göstərir. O, insulin dirəncinin dərman terapiyasız müalicəsini də uğurla həyata keçirir. Uzun illər yığdığınız çəkidən, rahat bir şəkildə, aç qalmadan, dadlı yeməklərlə, sağlam şəkildə, sağlam yolla arıqlayacaqsınız. 15 gündür cəmi müraciət edib İbrahim. İlk dəfə gəldi nə qədər idi 15 gün bundan öncə? 115 kilo, 200 gram. İndi neçə kiloqramsan? 108 kilo, 8 kilo. İbrahim aç qalmadan arıqlayıb, sağlam şəkildə arıqlayıb, heç bir... Dərmanla, zəhərli dərman, zəhərli kokteyl, zəhərli o yalancı çaylar və s. qətiyyən istifadə etməmişik. Normal yemək yiyərək arıqlanmışıq, bölgəsəl arıqlanmışıq və biz 115 kilogramla 75 kilograma düşdük. Nə qədər oldu İmamı İbrahim? 40 kilogram arıqlanmışıq. Görün, nə gözəl nəticədir. Özünüz öz qida rejiminizi, öz həyat fəaliyyətinizə uyğun olaraq uyğulayırsınız və rahat bir şəkildə uzun illər gözəl bədəninizi, qamətinizi saxlayırsınız. Ləman Süleymanova rahat proqramları ilə rejiminizi rahatlıqla dəyişə biləcəksiniz və sağlam şəkildə arıqlayacaqsınız. Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, Can Güdənin daimi izləyiciləri. Bu günləri də həftə içi hər gün olduğu kimi 13:20-də sizlərin görüşünə gəlmişik. Bugün çox maraqlı mövzumuz var. Biz valideyn imtihan ərəfəsində olan evladları olan valideynlər üçün çox maraqlı mövzu olacaq. Mütləq bizi izləyin. Amma ilk öncə söyləmək istəyirəm ki, Can Güdənə cərrah mama ginekoloq Emin Haqverdiyevin və diyetoloq terapevt Dr. Ləman Süleymanovanın sponsorluğu ilə baxırsınız. Və studiyamızın ilk qonağını sizə təqdim etmək istəyirəm. Psixologiya Elmi Tədqiqat İnstitutunun sədri, fəlsəfə üzrə fəlsəfə doktoru Elnur Rüstəmov bugün studiyamızın qonağıdır və xoş gəlmisiniz Elnur müəllim. Çox vacib məqamda gəlmisiniz. Mən əminəm ki, yararlı olacaq. Bugün biz Elnur müəllimlə abituriyentlərin imtahana psixoloji hazırlığı necə olmalıdır, özünə inam necə olmalıdır, valideynlər özlərini necə aparmalıdır, bu haqda danışacağıq. Ümumiyyətlə bu imtahan ərəfəsindəyik. Mən də məsələn 9-cu sinif buraxılış imtahanı verdik. Valideyn ilk gəlin belə başlayır. Biz valideynlər uşaqlara necə psixoloji baskı etməliyik? Bu artıq yox, verməlisən. Yoxsa necə yanaşmalıyıq? Bax, qısa olaraq bu haqdan başlayaq. Ümumiyyətlə imtahan prosesinə həm abituriyentin özü, həm də valideyn psixoloji olaraq hazırlıqlı olmalıdır. Məsələ burasındadır ki, bizdə hazırlıq deyərkən daha çox fən hazırlığı nəzərdə tutulur. İstər buraxılış imtihanlarında, istər qəbul imtihanlarında biz hər il görürük ki, imtihandan sonra hansı bədbəxt hadisə baş verir, hansı abituriyent özünə qəsd edir və yaxud ailədə hansısa problemlər yaşanır və bu problem də çox vaxtı nəyin üzərində olur? Uşaq bildiyini yaza bilməyib, abituriyent bildiyini yaza bilməyib. Deyək ki, gəlib evdə səhvlərini düzəldib və yaxud yolda olarkən səhvlərini düzəldir. Bu, onun nəyi göstərir? Abituriyent
imtihana psixoloji cəhətdən hazır olmayıb. Bu fən hazırlığını normal keçib və fən hazırlığında xüsusi bir problem yaşamayıb. Və biz bunu illərdir vurguluyuruq ki, imtihana həm fən hazırlığı olmalıdır, həm də psixoloji hazırlığı olmalıdır. Əgər psixoloji hazırlığı yoxdursa, abituriyentlər çox vaxt problem yaşayırlar. Psixoloji hazırlığa nələr daxildir? Zamanı doğru idarə eləmək, diqqəti cəmləşdirmək, çünki abituriyentlərin böyük bir qismində diqqəti cəmləmək də problem olur. Motivasiyanı üst səviyyədə saxlamaq və stresə qarşı davamlı olmaq. Bütün bunlar nəzərə alınmalıdır və bu psixoloji məqamlardır. Və bugün təəssüflər olsun ki, abituriyentlərin böyük bir qismi imtihan prosesində psixoloji dəstək almır. Və valideynin də gətirdiyi argument nədən ibarətdir? Psixologa getməkdənsə gedib dərsini oxusun. Və indi valideyn üçün bu haqlı bir məqamdır, ancaq bir mütəxəssis olaraq mən düşünürəm ki, bu doğru bir yanaşma deyil. Çünki abituriyentin bu prosesdə psixoloji dəstək olmağı imtihan prosesində bildiklərini yazmağına müsbət təsir göstərir. Və biz görürük ki, psixoloji dəstək alandan sonra abituriyentin balı kəskin artıb. Yəni, indi biz köynə sistemindən desə 150-200 bal artıranlar da olub. Hansı ki, qabul prosesində bəzən görürük ki, bir bal belə abituriyentin belə deyək də ixtisas seçimində çox vacib bir rol oynayır. Ona görə də günümüzdə biz abituriyentlərin qabul prosesinə hazırlığında psixoloji məqamı nəzərə almalıyıq. Çünki biz 2 illərdir artıq imtihana psixoloji hazırlıq prosesini həyata keçiririk və Psixoloji Elmi Tədqiqat İnstitutunun özünün bundan bağlı xüsusi proqramı var və bundan bağlı xüsusi kadr mütəxəssislərimiz var və eyni bir zamanda biz bu prosesə artıq bu ildən beyin və davranış laboratoriyasında olan cihazları da cəlb etmişik. Xüsusən orada olan cihazlar, istər TDGS olsun, istər neurofeedbackın özü olsun, istər TMS olsun, xüsusən diqqətin cəmləşdirilməsində çox gözəl təsir göstərir. Yuxu sisteminin formalaşmasında çox gözəl təsir göstərir. Hansı ki, abituriyentlərin bugün böyük bir qisminin diqqəti dağınıqdır, yuxu problemi var və bu da onları həm fənni mənimsəməkdə, həm də imtihan prosesində, imtihan prosesinə adaptasiya olmağında bildiklərini yazmaqda mənfi təsir göstərir. Adətən, Elnur müəllim, deyir sizə, vaxt yoxdur. Həm də indi deyirik ki, vaxt yoxdur, hazırlığa o qədər maliyyə sərf olunur. Çünki biz bilirik ki, uşaqlar hazırlığa gedir. İndi nə qədər də desək, amma ki, fakt olur ki, hazırlığa gedir. Valideyn deyir ki, psixologun yanına getməyə də əlavə pul lazımdır, maliyyə lazımdır. Ümumiyyətlə, siz onu paket şəklində edirsiniz və ya neçə kurs təklif edirsiniz ki, valideynlərə bax, bir güzəşdi yəni, kimi? Normaldır götürəndə, abituriyentdə əgər imtihana hazırlıq prosesi isə 10-12 seans onlara kifayət edir. Yəni, paket sistemindən götürəndə o böyük bir ödəniş deyil. İndi mən onu demək istəmirəm. Yəni, orada o çox... Yəni, çox münasibdir. Çox münasibdir. Yəni, çox münasibdir. Və nəzərə alın ki, valideyn bunu etməklə nə qazanır? Övladı imtihan prosesində bildiklərini yazır və şübhəsiz ki, topladığı bal artır, imtihana psixoloji hazırlıqlı olur. Əlbəttə, könül istəyərdi ki, bu psixoloji dəstək abituriyentlərə əl çatan olsun və hər kəs bu xidmətə ala bilsin. Mən də bunu istəyərəm və bunun üçün biz belə götürək də yaxşı olardı ki, orta məktəblərdə məktəb psixoloqları bu işi həyata keçirsin. Amma var məktəblərdə. Məktəblərdə var, yəni psixoloqlar var və özü də açıqcası bizim savadlı, peşəkar işini bilən məktəb psixoloqlarımız var. Əlbəttə, niyə yoxdur? Varımızdır. Sadəcə, yetəri qədər deyil fikrim çatdım. Yəni, bunları daim təkmilləşdirmək lazımdır, təlimlərə cəlb eləmək lazımdır. Yəni, hər uşağa individual yanaşa bilməzdər onlar. Yəni, məktəb psixologu keyslərlə işləməyi bacarmalıdır. Çünki bu spesifik bir şeydir, bu imtihana hazırlıq prosesidir. Burada başqa bir keyslərlə işlənilir. Və əlbəttə, yəni, bugünün özündə də qeyd etdiyim kimi əl çatan olsun. Ancaq bütövlükdə götürəndə nəzərə alaq ki, Azərbaycanda abituriyent 2 il hazırlığa gedir. Əlbəttə, bu iqtisadi bir ailə üçün yüyüktür. Ancaq valideyn zatən bunu edir və bu psixoloji dəstəyin almasına şərait yaratmaqla, həm də onu imtihana psixoloji hazırlamaqla
Ali Məktəbi kazanmasına bir şərait yaradır. Ona görə də mən məsələnin maddi yox, mənəvi tərəfinə fokuslanırım. İkinci sual ondan çıxır ki, yaxşı imkanı olan hamısı gedib psixoloji dəstək alır mı? Almıraq. İndi biz də yaxşı başa düşdük ki, imkanı çatmayan, yaxşı imkanı çatanlar niyə etmirlər? Ona görə ki, onlar imtihana psixoloji hazırlıq prosesinin vacibliyini hələ də tam şəkildə qəbul etmirlər. Onun əvəzinə deyir ki, geçsin, dərs oxusun, kitab oxusun. Zaten o oxuyur. O faydalı iş əmsalı var da. Tutaq ki, mən bir saat kitab oxuyacağım və oxuduğumu mənimsəyərəm. Bir də var, mən 3 saat oxuyaram. Ancaq yarım saat nə öyrənmişəmsə, o elə yadımda qalacaq. Burada keyfiyyətli öyrənmə prosesindən söhbət gedirik. Biz bunu nəzərə almalıyıq. Yəni, burada məsələnin yenə də qeyd edirəm. İmtihan özü bir həm də psixoloji faktordur. Sən burada psixoloji hazır olmasan, inanmıram ki, yəni bildiyini ortaya qoya biləsən. Yəni, imtihan nədir? İmtihan sən bildiyini təqdim edirsən. Və orada o konkret olaraq qiymətləndirilir. Statistik qiymətləndirmə var və bizim abituriyentlərin böyük bir qismi imtihan prosesində 50, 100, 150 bal itirirlər. Hansı ki onlar, yenə də deyirəm, artıq imtihandan çıxandan sonra evə gedərkən yolda səhvlərini düzəldirlər. Ümumiyyətlə, qəbul prosesində mən illərlə bunları təhlil edirəm, görürəm ki, istər sualların tərtibatından tutmuş, istər yerləşdirməyə qədər bütün burada psixoloji məqamlardır. Deyək ki, 3 dənə yerdə A bənd edirsə, abiturin fikirləşə bilər ki, nəyisə mən səhv edirəm, 3-ü də A ola bilməz. Niyə 4-ü də A ola bilər? A variantı ola bilər. Kiçik bir detaldır. Bunun kimi çoxlu detallar var ki, bu prosesdə abiturient bəzən psixoloji olaraq dayanıqlı olmur. Yəni də deyirəm, bundan bağlı biz bugün də abiturientlərlə çalışırıq imtihana hazırlıq prosesi ilə. Ancaq çox yaxşı olardı ki, valideynlər övladlarına bu şəraiti yaratsınlar. Çünki bu qəbul prosesində, imtihan prosesində çox vacib bir məqamdır. Elman, biz bilirik ki, yəni uğurun birinci belə deyə motivə olmaq, motivasiya, inanmaq buna, bu çox vacibdir. Yəni uşaqlarımızı motivə etmək necə olunmalıdır? Yəni, ümumi olaraq ki, valideynlər bilsin ki, yox, sən bunu bacarmarsan deməli, yoxsa mən əminəm ki, sən bunu bacaracaqsan. Yəni, bu motivasiya nə qədər önəmlidir abituriyentlər üçün? İki cür insan var. Var müsbət motivasiyalı insan, bir də var mənfi motivasiyalı insan. İnsan var ki, ona deyəndə ki, sən bunu edə bilərsən, etmir, deyir, onu da edə bilərəm də. İnsan da var ki, ona deyirsən ki, sən bunu edə bilməzsin, gedir, edir və artıqlaması ilə edir. Biz birinci fərqləndirməyi bacarmalıyıq ki, bu insan müsbət motivasiyalıdır, yoxsa mənfi motivasiyalıdır. Ondan sonra ona qarşı münasibətdə biz bunu nəzərə almalıyıq. Valideyn də bilməlidir ki, uşaq müsbət motivasiyalıdır, yoxsa mənfi motivasiyalıdır. Və ona uyğun olaraq ona yanaşmanı bəlli etməlidir. Bu prosesdə valideyn özü də psixoloji olaraq hazırlıqlı olmalıdır. Müəyyən məqamlarda hətta həssas valideynlər var ki, onlar o psixoloji dəstəyi almalıdırlar. O qədər bizim abituriyentlər var ki, misal üçün, hazırlıq adı ilə evdən çıxır, heç hazırlığa getmir. Sonra bəlli olur ki, bu uşaq heç hazırlığa da getmir. Valideyn bir repetitorlarla, müəllimlərlə danışmalıdır, ünsiyyətdə olmalıdır. Uşağı ilə ünsiyyətdə olmalıdır, çətinliyi varsa bu valideynə deməlidir. Yəni, güvən olan ailələrdə böyüyən uşaqlar, ümumiyyətlə, nəinki imtihana, həyata psixoloji cəhətdən hazırlıqlı olurlar. Söhbət güvəndən gedir, söhbət arxayınçılıqdan getmir, söhbət uşaq bəsləməkdən getmir, uşaq tərbiyəsindən gedir. Elnur müəllim, söhbətimizin əvvəlində siz söylədiniz ki, imtihandan sonra bəzi bədbəxt hadisələr olur, nəticələr olur. Yəni, buna səbəb nədir? Övladların psixoloji durumunun yaxşı olmamağı, yoxsa valideyn baskısıdır. Yəni, istərdim ki, bax, buna biraz baxdayıraq ki, bəlkə də baş verə biləcək hadisələrdən sığortalanmış ola bilərsiniz bəzi uşaqları. Mən bunu bütövlükdə valideynlə əlaqələndirirəm. Niyə? Əgər uşaq həssas ola bilər, valideyn uşağını tanıyır da, görür ki, əgər həssassa, bu prosesə hazırlıqlı olmalıdır. Yəni, uşağına dəstək olmalıdır, yanında olmalıdır.
Ve talepkar valideynler de var mı? 2 ilde hazırlığa gedirsən, bizim xərcimiz çıxıb, ancaq sən bunu edə bilməmişsən. Ona göre de ben bu prosesde daha çok fokuslanıram. Valideyn övlad münasibəti ne kadar yaxşı olarsa, uşaq bir il daxil olabilmedi, gələn il gedəcək. Ve Azerbaycan reallığında biz ne görürük? Her il kabul prosesinden sonra kabul olabilmeyen abituriyentlerin bir kismi valideyn çox zaman öz egosunu tətmin etmək üçün qonşu ölkələrə yüz tutur. Deyək ki, atistatla kabul olmağını. Ve biz de görürük ki, onun da təhlilini aparmışıq ve gördüğümüz nədir? Ta ki, atistatla qonşu ölkələrə üz tutan abituriyentlerin böyük bir qismi tələbəlik hayatını yekunlaşdıra bilmir. Deyək ki, 6 ilde oxuyub hala bitirə bilmir və yaxud 3 ildən sonra təzdən Azərbaycana qayıdır və yaxud 3 ildən sonra həmin xarici ölkədə təhsili bırakır. Yəni, o həll yolu deyil. O müvəqqəti olaraq problemdən qaçmaqdır və çox vaxt görürük ki, daha bir büyük problemə tuş gəlirlər. Ona görə də bu prosesdə valideynlər də diqqətli olmalıdırlar. Ümumiyyətlə, qabul prosesi ərəfəsində, qabul imtihanı ərəfəsində, imtihandan sonra valideynlər uşaqları ilə çox həssas davranmalıdırlar, diqqətli olmalıdırlar və uşaqlara o güvəni verməlidirlər. Hər halında yanında olduqlarını onlara bildirməli, göstərməli və uşaq bunu hiss eləməlidir. Aydın, təşəkkür edirəm. Və məsəl üçün bu məqamda uşaqlar indi imtihanlar başlayıb da artıq. Bəli, başlayıb. Yəni, artıq başlayıb. Yəni, yenə də gec deyil sizə müraciət etmək. Əlbəttə. Yəni, gec deyil, indi vaxtımız düz deyil, elə də çox deyil. Mən düşünürəm ki, almanların bir sözü var, asta-asta tələssinlər. Məncə, çox yaxşı olardı. Mən bütün valideynlərə tövsiyə edirəm ki, qabul imtihanına qədər övladlarının psixoloji dəstək almasını şərait yaratsınlar və onları bu prosesdə dəstəkləsinlər və faydasını da görəcəklər. Yenə də qeyd edirəm, yəni bizdə, mən misal üçün ilk dəfə biz 2008-ci ildə səhvləmirəmsə imtihana psixoloji hazırlıq proqramını gətirdik Azərbaycanda tətbiq elədik, 15 ildən çoxdur. Və hər il biz onun üzərində təkmilləşmə aparırıq. İstər motivasiya, istər zaman bölmək, istər diqqəti cəmləşdirmək. Yəni, bütün bu stresi idarə etmək, o komponentlər onun içində var. Bununla bağlı bizdə Psixologiya Elmi Tədqiqat İnstitutunun Rehabilitasiya Mərkəzində mütəxəssislər var və bir də beyin və davranış laboratoriyası ki var. Bizdə olan cihazlar bu problemin qısa müddətdə kökündən həll etməsinə böyük dəstək olur. Ən birinci bilirəm ki, bu işdən də deyirlər, sual olacaq ki, onlayn var, yəni ki, özünüz bilirsiniz ki, vaxt həqiqətən yoxdur da, yəni ki, vaxtı idarə edilməsi bir böyük elm oldu artıq. Yəni, onlaynla... Onlayn var, bəli, onlayn xidmət də göstərir. Sadəcə onlayn olanda biz cihazlardan istifadə edə bilmirik. Əgər zərurat olarsa, onlayn şəkildə də bu xidməti göstərə bilərik və bugün fakt göstəririk. Yəni, Azərbaycan bir çox rayonlarında abituriyentlər var ki, onlar bugün onlayn o dəstəyə alırlar. Elnur müəllim, o cihazlar dediniz, o cihazlar nə qədər zəruridir abituriyentlərin imtihana hazırlanmasında psixoloji dəstəkdə? Daha sürətli, daha keyfiyyətli bunu həyata keçirmək üçün. Deyək ki, mən A nöqtəsindən B nöqtəsinə gedirəm. Piyada da gedə bilərəm, avtomobillə də. Eyni yolu gedirəm də. Avtomobil yolumu qısaldır, tez bir zamandır. Cihaz da yanaşı psixologla aparlandı bu dəstək. Qısa müddətdə daha qalıcı, effektiv nəticə verir. Yəni, bununla bağlı, yenə də deyirəm, biz indi mən üzümüzə gələn həftə Qardaş Türkiyə Respublikasında konferansda olacaqam. Orada bizim beyin və davranış laboratoriyasından bağlı görüşmələrimiz olacaq. Yeni cihazlar planlayırıq. Bir tədqiqat işinin müzakirəsi var. Yəni, dünya dəyişir. Və psixologiya sahəsində də psixologiyanın texnoloji ilə inteqrasiyası gedir. Və biz bu yenilikləri daim təqib edirik və çalışırıq ki, bu yenilikləri Azərbaycana gətirək. Aydındır, təşəkkür edirəm. Son olaraq istərdim öz tövsiyələrinizi verərsiniz. Yəni, ümumi həm valideynlərə, həm də tələbələrə. Öncə abituriyentlərə uğurlar arzu edirəm bütün abituriyentlərə. İmtihanda kimlərsə də yetəri qədər bal toplanması, səbirli olsunlar. Zaman hələ irəldədir, təkrar hazırlaşa bilərlər. Valideynlərə səbirli olmağı diləyirəm və
valideynlere tövsiyem, övladlarına güvensinler, inansınlar ve bu hayatları için vacib olan məqamlarda övladlarına destek olsunlar. Çünkü bu öyle bir məqamdır ki, büyük bir keyfiyyat değişikliği baş verir bir insan hayatında. Yani abituriyent tələbə olacak ve emin olun ki, övladlarınız hiç zaman həmin müddəti unutmayacak. Mən abituriyent olanda atamın mənə dəstək olmasını, gəlməsi, getməsi, kapıda durması bugünkü kimi yadımdadır. Və buna görə hər zaman mən atama təşəkkür edirəm. Yadıma düşür ki, mənə imtihanı babam gətirdi. Allah onu dünyasını versin. Məkanı cənnət olsun. Yəni o yol da yadımdadır. Yəni o dönəm heç vaxt mənim yadımdan çıxmaz ki, onlar gətirdilər və mən imtihan verdim. Yəni bu dönəmləri övladlarının xatirəsində, yaddaşında işıqlı saxlasınlar. İşıqlı olsa hər zaman diri qalacaq. Təşəkkür edirəm. Mən də bir şeylə bölüşüm. Uşaqlar, abituriyentlər həmişə bir vizualizə etsinlər ki, mən yüksək bal yığsam, nəticə yığsam, nə qədər yaxşı olacaq mənim ətrafım, valideynlərim mənimlə nə qədər fəxr edəcək. Şəxsən bu mənim özümə çox böyük bir motivasiya idi hər zaman. Yox, vizuallaşdırmaq vacibdir. Vizuallaşdıranda insan motivasiyalı olur, daha həvəsli olur və müsbət şeyləri vizuallaşdırsınlar. Sanki tələbədirlər, artıq universitetə gedirlər, ali məktəbə gedirlər. Mən çox sağ olun, təşəkkür edirəm. Çox maraqlı söhbətimiz oldu. Əminəm, hər kəs üçün yararlı oldu. Hər kəsə uğurlar arzu edirik. Hörmət tamaşaçılar, bir daha qeyd edim. Studiyamızın qonağı Psixologiya Elmi Tədqiqat İnstitutunun sədri, fəlsəfə üzrə fəlsəfə doktoru Elnur Rüstəmov idi. Verilişimiz isə davam edir. Sponsor: ginekoloq Cərrah Emin Haqverdiyev. Sponsor: dietoloq terapevt Ləman Süleymanova.